Dünya protokollarına görə 24 yaşdan yuxarı xanımlara ya 3 ildən bir pap test müayinəsi aparılmalıdır və yaxud da ki 5 ildən bir HPV testing və yaxud da co-testing aparılmalıdır. Co-testing nədir? Yəni pap test HPV testinglə bir yerdə aparılırsa buna co-testing deyilir. Yəni bu xəstənin və həkimin öz seçimi üzərindən aparılır. Son dövrlərdə Amerikada və bir çox Avropa ölkələrində daha çox HPV testinqə üstünlük verilir. Nə aşkar olunur? Bildiyimiz kimi uşaqlıq boynu xərçəngönü xəstəliklərinin və xərçəng xəstəliyinin yaranmasında HPV virusları əsas rol oynayır. Ona görə də o virusları aşkar eləməklə, hansı tipinin olduğunu aşkar eləməklə, daha sonraki xəstənin müayinə protokolu, hansı bir müalicələr aparılmalı təyin olunur.